Bərdədə qonşusunu tüfənglə öldürən kişi daha sonra intihar edib. Aparanın yerli müxbirin xəbərinə görə Ağsa rayonunun Şatırlı kəndində baş verib. Kənd sakini 1963-cü il təvəllüdlü Hüseynov Namiq İsmailoğlu qonşusunu 1988-ci il təvəllüdlü Hüseynov Anar Malik oğlunu qətl etdirib. Daha sonra Namiq Hüseynov özünə tüfənglə atəş açaraq intihar edib. Hadisənin qısqancılıq zəmnində baş verdiyi bildirilir.